Sumqayıt şəhərində ümummilli lider Heydər Əliyevin anadan olmasına 100-cü il dönümü münasibətilə tədbir təşkil olunub. Tədbirdə Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov, millət vəkilləri, hüquq mühafizə orqanlarının rəhbərləri, şəhər ictimaiyyətinin nümayəndələri iştirak edib. İştirakçılar Heydər Əliyev parkında Ulu Öndər Heydər Əliyevin abidəsi önünə gül dəstələri düzüb, müasir Azərbaycanın memarı və qurucusuna öz dərin ehtiramlarını bildiriblər. Qeyd edək ki, Sumqayıtlar Ulu Öndərin xüsusi diqqət və qayğısını hər zaman hiss ediblər. Ölkəmizə rəhbərliyi dövründə 16 dəfə Sumqayıtda olan Heydər Əliyevin hər səfəri şəhərin yaddaşında böyük tarixi hadisə olub. Şəhərdə sənayenin, elmin və təhsilin, sosial həyatın coşqun inkişafı məhz ümummilli lider Heydər Əliyevin adı ilə bağlıdır. Prezident İlham Əliyevin müvafiq sərəncamına əsasən bu il ölkəmizdə Heydər Əliyev ili elan edilib. Ümummilli liderin anadan olmasına 100 illik yubileyi ölkəmizdə və onun hüdudlarından kənarda hər bir azərbaycanlının yüksək ehtiramı və dərin minnətdarlıq hissi ilə geniş qeyd olunur. Keçirilən tədbirlərdə Ulu Öndərin Azərbaycan xalqı, dövləti və doğma vətənimiz üçün əldə etdiyi mühüm tarixi xidmətlərdən, ümumbəşəri fəaliyyətindən geniş söhbət açılır, xatirəsi əziz tutulur. Heydər Əliyevin azərbaycançılıq məfkurəsinin fəlsəfi, siyasi mənası olduqca dərindir. Azərbaycançılıq milli həmrəyliyi, bütövlüyü təmin edən, milli təəssübkeşlik və vətənpərvərlik hissini gücləndirən məfkurədir. Ümummilli liderin müəllif olduğu, sistemləşdirdiyi azərbaycançılıq ideologiyası təkcə bu ölkənin ərazisində yaşayan insanları yox, eyni zamanda bütün dünyada məskunlaşan azərbaycanlıları əhatə edərək, dünya azərbaycanlılarının milli istinad mənbəyinə çevrilib. Dövrünün ən nüfuzlu siyasətçiləri ilə bir sırada duran Heydər Əliyev, Azərbaycanın müasir simasının, xalqımızın zəngin dəyərlərinin tanıdılması, ölkəmizin beynəlxalq münasibətlər sistemində layiqli mövqe qorunmasında müstəsna rol oynayıb. Sumqayıtın tarixinin ən əlamətdar səhifələri Ulu Öndərin adı ilə bağlıdır. Məhz onun diqqət və qayğısı sayəsində hələ ötən əsrin 70-80-ci illərində Sumqayıtda xüsusən neft və kimya sənayesinin sürətli inkişafı üçün geniş imkanlar açılaraq, zamanın tələblərinə uyğun texnologiyalar əsasında yeni-yeni istehsal sahələri istismara verilib. Dövlət başçısı İlham Əliyevin Cənubi Qafqazın Bakıdan sonra ikinci sənaye mərkəzi olan Sumqayıta səfərləri diqqət və qayğısının nəticəsidir ki, şəhərimiz sürətlə inkişaf edir. Yeni açılan müəssisələrin fəaliyyəti ölkə iqtisadiyyatına öz bəhrəsini verməkdədir. Bugün artıq Ulu Öndər Heydər Əliyevin layiqli davamçısı, Prezident İlham Əliyevin siyasəti modernləşmə xəttində sosial dövlət, balanslaşdırılmış xarici siyasət, sabitlik, dayanıqlı iqtisadi inkişaf və yeni təfəkkür tərzinin, yəni mədəni-mənəvi müxtəlifliyin həyat tərzi kimi dövlət səviyyəsində qəbul olub, bütün dinlərə qarşı tolerant mühit, hər cür ayrı seçkiliyin aradan qaldırılması və s. bu kimi ideyaların formalaşmasından ibarətdir. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.